Qarabağda Rus sülh məramlıların hərbi şəhərciyinin ərazisində Rusiya şöhrət xiyabanı yaradılıb və burada Rus sülh məramlılarını əks etdirən heykəl qoyulub. Xiyabanın açılışı Xankəndidə noyabrın 10-u baş tutub. Açılış mərasimində Rusiya sülh məramlı kontingentinin ilk komandanı, hazırda isə Rusiya silahlı qüvvələrinin Cənub hərbi dairəsinin komandanının müavini general-leytenant Rüstəm Muradov və Rusiya sülh məramlı kontingentinin hazırki komandanı general-leytenant Gennadi Anaşkin də iştirak edib. Bildirilir ki, xiyabanın açılışı Rusiya sülh məramlılarının Qarabağda yerləşdirilməsinin birinci il dönümünə həsr olunub. Rusiya şöhrət xiyabanının yaradılması haqlı olaraq vətəndaşlarımız tərəfindən bir mənalı qarşılanmayıb və çoxsaylı sualların yaranmasına səbəb olub. Ümumi fikir ondan ibarətdir ki, suveren bir ölkənin ərazisində yerləşən digər ölkənin hərbi kontingenti tərəfindən belə addımların atılması onun yerləşdiyi dövlətə və xalqa qarşı hörmətsizliyidir və bu yol verilməzdir.